دیدیم دقیق در شهر در شهر گون گیر بونو دوای دوای هدی گون تلفونو گرانا نه اینجوری سلام تلفونم داشون بیم چم برین دا گندیر معلم خان شنیدم خان شنیدم دقت نه هیچ ادم یرین ده خان شنیدم دقت سوزم دی گندیر معلم سوزم بو بالاجا قز و ز و بلی یانا بوزولدی قز و ز و ز گلازای الفی هلا بلا ادم دول خودو معلمین خودو معلمی تانیسان ده خودو معلمین اوغلو استیرسین بو بودان آگه گدانش Hələ belə adam deyilir mi xudu məllim? Bilirsən hansı xududur bu? Bu sağsı qablar, zatlar düzəldir, deyə satırdı. Əşi bilirsən hansı bu? Pansıqlığın özünə bir dənə ev keçmişdi. İmarət, imarət. Allah Nərdimazarın evin yıxsın. Gəldilər, böyürdə moykançdılar. Suy davlərindən nə tər vırtısı on palçıqdan olan evinə. Ev uçdu get. Ev uçdu. Sənin canın üçün. Hə, yaxşı, yaxşı, hə, hə. Mən bəyəm birinci kürəkəmdən yarmışam ki, ikinizdən də yarıyım. İnanmıram sən. Nəyə inanmırsın? Hə, inanmıram. Nəyə inanmırsın? Nə olub, ey, xudu məllimə nə olub ki? Düzdür. Mən razı. Mən razı. Enskılap edəm bana. Nazənin xanım. Edir, din, din, Nazənin xanım. Mən razı. Bir dənə mənfi cəhəti var xudu müəllimin. O cavan vaxtı karateyə gedib, başında qalıb da, indi hara getdi karta göstərir. Deyərəm onu eləməz. Onun başqa bir mənfi cəhəti var. Xudunu mənə tanıtdır, xudunu mən tanımıram hə. Xudu həmən xuduydu, o maşının sürəndə qayət saxlanma dedi ki, niyə kəmər taxmamsan? Bu da qayət dedi ki, azarın olsun zat. Odur da, o da elə xudu. Ay, yaxşı, yeri gidin. Yö, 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 O da mənim qohumumdur, amma xududur, o sən deyən bıdı müəllimdir. Bıdıdır o. O ev nəvəsidir, ev nəvəsi. Əmlə, bay, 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 bay. Hə, Nərbala, deyərəm, hə, o cür qızım getdi Oxford oxudu, gəldi düşdü bunların ocağına. Hə, o burada Oxfordun diplomunu bu həyatdan mangal yandırmağa istifadə edirsə, hə, bəsdirin, hə, buna da. Yaxşı, sən də tanıdı, hə, yaxşı, mən o bursu qızımı da oxuduracam, öz ixtisası ilə işə düzəldəcəm. O diplomu da batmayacaq. Vay vay vay. Ay geri gedə. Vay vay vay. Oxud denəcəm. Oh, nə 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 mən başlamı səni oxud denəcəm. Oxford oxudurmusan, dedin? Hə, Oxford. Ay ay şey, ay məli my qardaş, əsas həyat məktəbidir. Həyat məktəbini oxumaq lazımdır. Hə, qulaq as. Oxforddan qaynanan kürəyini kisələməyi öyrədin, nə öyrədin? Sual verdin, öyrədin, nə öyrədin? Ha, bu savadsız adam. Lezvayla lobya doğramağı öyrədin, nə öyrədin? Öyrədin mən. Pansıqla qazanın dibini sürtmək, öynədinlər, öynədinlər. Öynədinlər, o boyda binanı nəyə tekiblər? Bir dənə ingilis dili öynədinlər Oxfordda. O da burada 50 manatəli məllimlər öynədirdi. 50 manatəli. Hən, hən, bəni. Zotun mənim qızım Oxfordu təşəkkürnamə ilə bitirib. Təşəkkürnamə ilə bitirib. Təşəkkürnamə. Sən də gətirib ayda 50 min mənə pul versin. Gündə 50 dəfə sənə təşəkkür edirəm. Qızımı vermək istəmirəm. Mən çəkdimi çəkmişəm sizdən. İnanmırsan mənə? Hə, inanmıram. Eybi yox. Hə, yeri gedir. Mandragon bacım. Nazənin xanım. Yaşa, Nazənin xanım. Nən istəyirəm ki? Sizin qızı və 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 və... Qızımız yenə bu zorluyam. Sizin qızı və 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 və... Kişi xanımı. A, kişi, dayan görək, kişi xanım kimdir? Qızımızın adı Xırda xanımdır. Kişi xanımdır. Kişi xanımdır. Xırda... Hani hadi ahli o Xırda xanımı, vereyim Xudu müəllimin oğlunu, ne deyirsiniz? Xudu müəllim kimdir kişi, hə? O kefli olub toylarda mikrofonu götürüb qışqırır deyə. Hop! Onu deyirsən? Ya, sən gəl Mithun müəllimdir. Az dinlən də, şam ama tanışdır ver də. Dinlən də kimlərdən gəlir. Dayan, dayan, yadıma salıram bayaqdan. Hansı xududu? Bildim. O xududu, o açılışlara gedir deyir. Açıldı! Yox, ey, o dön, o əmin nəməsi deyil. O dön. Bildim, bildim, bildim. O Qalatasarayla Fənərbaxçı futbol oynayanda. O biri lümlüt soyunub əti tökülsün onun. Girdiyi stadiona o deyirsən. Vay, vay, vay. Sən sən sən? O da dur. Sürünç də burada, bəlkə də? Ta bilmədim hansıdır. Gör, gör, gör. Sən bilmirsən mən onun dayımdır o. Əli sizinkilərdən çıxandı, nə eləşir? Nə ki, gənəm, yaxın gənəmə. İndi qonan qaçın, görün nədir. Siz mənə qudaya, qudaya vözə, vözə inanın. Mənisən? Mənisən? Gəl mənə görüm, sən qıza dinlən, şəmə verirəm. Sən durun, hazırlıq görün, dur nə qədər, dur nə qədər. Qonaqlar gəlin, badanaqın gəlir, ey badanaqın. Badanaqın gəlir. Ver bura, ver çayı qoymura. Vay, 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 vay. Vay, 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 vay. Vay, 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 vay. Oy, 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 oy. Yandım, yandım, yandım. Nazənin badi, bu çay dəqiq qaynamışdı. Haynar bala qalcı, əlbəttə ki qaynamışdı. Bizdə fit çalan çaydandı. Əvvəl qaynayır, sonra fit çalır. Fit çalan? Gördün bana, gördün? Bizdələdir. Ay, qoca meymun. Bayaq sənə dedim ki, harada gəldi fit çalma.
Fiti bu çalıbı elə bilim gəfədəndir. Şimdi qalmışam en yollarda. Vay, üzüldü bey dayma. Qonaqlar gələmiş, gedin bir də qaynadım çayı. Ben gedim, dəhmət olmasa, dəhmət olmasa. Göt, Gəlir məlim, ürəgi üzüm eləmiyim. Gəlirlər, elçilər, özə qəşək imkanları var. Laf lazımdır deyərəm, 10 manatdan süt pulu verək. Ha 10 manat nədir? Ha, yaxşı, ayıb da. 5 də qoysun üstünə, deyim 15 verin. Ha, yaxşı, süt pulu nədir? 15 manatdan da ayıbdır, yaxşı. Ha, yaxşı, yürü git. Götürmürsən, verərsən, mən götürənə. Ha, lazımdır, yaxşı, ayıb. Ha, özü harada görsənib ki, qızın batsın, qaynatası süt pulu götürsün. Ne? Adama nə deyərlər? Ne? Adama nə deyərlər? Ne? Adama deyərlər əclaf. Adama deyərlər şərəfsiz. Ha, tərbiyəsiz. Adama çox şey deyərlər. Yaxşı, ayıbdır. Ha, nə olsun, ayıbdır. Əki desinlər də, onsuz da o sözü az qarnı sən mənə gündə 10 dəfə deyirsən. Mən adam, mən götürərəm. Özə qulaq aç. Kişi mənə zəng eləmişdi. Dedi, bankomatın qabağındayım, pul götürüb gəlirəm. Mən atolum. Ha, başa düşmədim, ha, ha. Mən hələ qızı ona verməmişəm, mən onu tanımıram, bilmirəm nəçədir, harada işləyir. Buna da, ucaq pul götürüb gəlir. Həni? Lazımdır, ha? Sən heç nədən narahat olma, proqram hazırdır. Sən əvvəldə o bir dənə giz-giz lətifə danışırsan, nə bilim söhbət danışırsan, onu danışarsan, dalınca da Balanazla Melisanın geçək Nəlbəkir əksi var. Hə, şiddirim, ayıb da. Ha, yaxşı, ha? Niyə? Nəlbəkir əksi. Danış, hə, danış, sən o əhvalatı var. Hə, danışmıram, geri gəl, özün danışarsan. Onda mən danışaram. Hə, danış, hə. Bilirsən hansını danışacam, danışma. Bu mənim yaxşı bir dənə anekdotum var. Nə deyirsən? Dəvi ilə doğuşan poştun qabağından keçəndə yenə dəvə. Görürlər ki, qaban buyunuğun qatdığı... Yaxşı, bəs də bunu neçə dəfə danışdın, aktar, bəs də. Məri, qurban olursa, dəvin. O Əhməd haradadır kinosu var, ha? Bax, orada üzüm rəqsi var, ha? Hə. Nazənin başı ilə o rəqsi hazırlamışıq, oynayarız. Oynayarız, Bunu da... Gəldi! Gəldi! Ha, nə gəldi, kim gəldi? Ha, pəncərə qırıldı, buna da. Gədir mənim. Bayaq mənə dedi ki, utanıram zəng eləməyə. Dedim gələndə sən bura çatanda bir dənə balaca daş götür, vır pəncərəyə, özüm səni gəlib qarşılayacağam. İndi bu yazıq yəqin balaca daş tapmayıb, biraz iri daş turlayıb, sındırdı. Dedim onu bir dənə qarşılayayım, gəlin, yaxşı? Mənə tanıyın, gəlin, xudin! Xudi, Nədir müəllim? Nədir? Xudu müəllim özü gələ bilmədi, deyir işim var. Bəy özü gəlir. Hə, gəlsin də gəlsin, keçsin səri görə, hanıya gəlsin də? Xudi? Nə? Budur? Hə, bu nə də? Əməl dolamısın? Ə, bu iki dənə kürəkəni bir-birinin üstə qoyanda bir dənə kürəkən eləmir, hə? Ə, durun, basın bari, hə, bu nə də? Dədə, rədd olun, hə? Aa, Nazanin, o çanik qaynardı. Nə? Qaynardı. Nə? Ged o çaniki gətir bura. Bir dənə. Baş üstə. Çaniki Ged o çaniki gətir bura. Gördün, bala şir. Sənə görə getdi qaynar su gətirməyə. Az getdi qaynar su gətirməyə. Gəl, çanaradan kedini, kedini. Balaca şir. A, belə şey yezin olar bunu vidna fasonda bak. Düş olama, düş olama, geçin. Geçin, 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 geç